Pelé, dinledik. Rəsul Rəhimovu, ona dəstək verənlərə, ona dəstək verənlərə təşəkkürünü bildirdi və 6-cı döyüş bu dəfə nisbətən ağır çəkilmişdir. Döyüşü 84 kiloqram çəki dərəcəsi Hulk ləqəbli Mehman Məmmədov Abbasov Top Team klubunun təmsilçisi Mehman Məmmədov 27 yaşlı İdmançı ringə dəvət onların məşqçi Ruslan Məmməd Həsənovdu. Debüt döyüşünə çıxır. Mehman Məmmədovu görürük. Çəkili idmançıların qarşılaşması. İlk onların döyüşləri bir qədər daha fərqli məcrada keçir. Mehman Məmmədov ringdədir. Ringin qırmızı üçüncü nömrəli aparıcı və onun rəqibi. Və onun rəqibi Tural Əskərov. Tural Əskərov. Elvin Fight klubunun təmsilçisi Məşqçi Elvin Abbasovdu. Hunter ləqəbli, yırtıcı ləqəbli Tural Əskərov. Son yoxlamalar, Tural Əskərov indi ringə qalxacaq. Bir döyüş, peşkarıqda bir döyüş, bir qələbə. Görək, indi peşkarıqda ikinci döyüşün dansı nəticə imza atacaq Tural Əskərov. Maraqlı döyüş olacağına ümid edirik. 27 yaş, 1 metr 75 santimetr. Mehman Məmmədov debüt döyüşünə çıxır. Abbasov Top Team klubu məşqçi Ruslan Məmməd Həsənovdu. Hulk Mehman Məmmədov. Dörd yaşı var Tural Əskərovun. Elvin Abbasov. Bir döyüşdə. İşte Elvin Abbasovdu. Hatırla qəbli. Tural Əskərov. Tural Əskərov. Hatırla qəbli. Tural Əskərov. Halkla qəbli. Mehman Məmmədova qarşı mübarizə aparacaq hörmətli tamaşaçılar. 84 kiloqram çəki dərəcəsi. 3 raundluq döyüş. Başladı. Dərhal da kəşfiyyatsız döyüşə başlayır idmançılar. Qarşılıqlı zərbələr hər iki idmançıdan.
Yereyi. Bizler bakın kuvvetli alamamıştı. Ayağımız sürüştüğünü tam olarak bilemedim burada. Mehman Məmmədovun ve indi Boğucu Fendi yetmeye çalışır. Tural Əsgərov çevirdi. Boğa biləcək mi? Çıxdı vəziyyətdən düzdü. Tural Əsgərov yenə rəqibi yerə yıxırdı. Mehman Məmmədov müdafiə olunmalıdır. Kifayət qədər maraqlı bir başlanğıc bu döyüşdə. Bu golünü götürüp ağırda Oğuz Üfən stili tətbiq etsin. Tural. Deyəsən bu gedişlə. Bu zərbələr qarşısında vaxtından əvvəl qələbə deyəsən qaçılmaz olacaq. Təbii ki, hadisələri qabaqlamayaq amma. Hər iki idmançı açıq döyüşə meyillidir sanki. Bir fasilə. Gözün üstündə bir şiş əmələ gəldi. Görürük burada Mehman Məmmədovun. Rəqibinin dediyi zərbənin gücündən belə bir vəziyyət qeyd alındı. İndi növbəti zərbələr gəlsə orada bir təbii ki, çapıq, qanaxma da yarana baş verə bilər. Davam edəcək döyüş. İki zərbə keçirdi burada Mehman Məmmədov. Özü də zərbə buraxır. Başa indirilən zərbələrlə hər iki idmançı da bir hücumda digər müdafiələ və zərbələrlə deməli o kamısı başa dəyir. Kifayət qədər gərgin bir döyüş. Ringdən kənara düşdü bu düzü. Rəqibi yerə yıxan Tural Əsgərovdan özü də ringdən kənara düşdü. Davam edəcək döyüş. Döyüşü dayandırmaq üçün iki məqamda hansısa bir səbəb yoxdur hələ ki. Mehman daha çox rəqibin üstünə gedir və müəyyən qədər Tural Əsgərov sanki döyüşü müdafiədən qurmağa çalışır, qarşılamağa çalışır. Təbii ki, əvvəldən belə güc sərf etmə fiziki yorğunluğa da gətirib çıxaracaq. Məlum məsələdir. Mehman Məmmədov Tural Əsgərova qarşı 84 kilogram çəkidə maraqlı bir döyüş izləyirik. Başa dəyən zərbələr var. Hələ ki, bu zərbələri qarşıda hər iki idmançı dözür və təmiz qələbə dayandırmaq lazımdır. Dayandırdı hakim döyüşü və Tural Əsgərov. Tural Əsgərovun zərbəsi rəqibi yerə sərdi. Mehman Məmmədov çox açıq döyüşə gedirdi. Əslində hər ikisi, həm Tural Əsgərov, həm də ki Mehman Məmmədov demək olar ki, müdafiə haqqında düşünmürdülər. Ancaq hücum arzu zərbələr və Tural Əsgərovun zərbələrindən biri Mehman Məmmədov yerə sərdi. Və ardınca da yerə uzanan rəqibə hakim dayan deməmiş, daha bir zərbə indirdi. Tural Əsgərov sanki bir tamamlayıcı, bitirici zərbə indirdi. Bir nəzarət zərbəsi deyək buna. Sanki killerlərə məxsus bir tərzdə bir nəzarət zərbəsi. Və artıq Mehman Məmmədovun məqlubiyyəti rəsmiləşdi. Tural Əsgərov
tam üstünlüğüyle rakibine galip gelir. Ayağa kalkır Mehman Məmmədov. Ama tabii ki bu cür döyüşün, bu cür gedişatın sonu elə bu olmalıydı. Yani gedişat bunu gösterirdi. Sadece hansı idmançı o öldürücü zərbəni indirəcək, hansı idmançı rəqibinə sarsıcı bir zərbə vuracaq. Əsas sual bu idi və həmin zərbə də Tural Əsgərovdan gəldi. Hər şey qaydasındadırmı? Baxırıq. Sonən zərbələr. Maraqlı məqamlar döyüşdən. Və sondakı o zərbəni izləmək maraqlı olacaq. Bu da həmin o zərbə və hakim dayan dedi, amma təbii ki burada Tural Əsgərovu vaxtında dayandıra bilmədi. Və bax həmin o sonuncu zərbə və beləcə Tural Əsgərov rəqibinə tam üstünlüklə, nokautla qalib gəlir. Və indi müəyyən qədər təbii ki Mehman Məmmədovun özünə gəlməsini, tam olaraq sərbəst şəkildə ayağa durmasını gözləmək lazımdır. Ondan sonra qalib təltif olunacaq və gördüyümüz kimi Tural Əsgərov artıq ringdə təkdir. Mehman Məmmədov. Yırtıcı Hunter ləqəbi Tural Əsgərov. Bu döyüşün qalib dörmət amaşaçılar. Təmiz qələbə vaxtından əvvəl nokautla qazanılan qələbə Tural Əsgərovdan. Təbii ki 84 kilogram çəkdirəcəsi olan bir idmançını, bax belə bir salta etməsi də ayrıca bir bacarıq. Çox açıq döyüş getdi həqiqətən. Bu cür açıq döyüşün gedişatı artıq vaxtından əvvəl bir qələbənin işartısı idi. Bundan sonraki döyüş 66 kilogram çək dərəcəsində olacaq, amma təbii ki, bu döyüşün qalibi Tural Əsgərovun fikirlərini alacaq, onun döyüşlə bağlı fikirləri. Bilir ki, sizin üçün də maraqlı olacaq. Tural Əsgərov həmkarıma yaxınlaşır və sözü ötürürəm Rəfiq Əzizə, Tural Əsgərovun döyüşlə bağlı fikirlərini birlikdə dinləyək. Bəli, Hunter ləqəbli qalibimiz yanımızdadır və döyüşdə sübut elədi ki, ləqəbinin haqqını verir. Heç müdafiə olunmurdun demək olar, ancaq hücuma meyl eləyirdi. Əslində, mən bu döyüşümü Biləsuvar şəhidlərimiz Mahmudlu Babək və Aslanlı İqbala həsirləm. Ona görə döyüşmək istəyirdim. Mən ümumiyyətlə Azərbaycan idmançısına döyüşmək istəmirəm. Bir çox ölkələrdə Azərbaycan bayrağını qaldırmışam. Məqsədim böyüdü bütün şəhidlərimizi dünya tanıtdırmaq və Azərbaycanın bayrağını dünya arelərində qaldırmaq. Və məkçim Elvin Abbasova, Toğrul Ağayevə, Ağa Məlim Özdəyin təşəkkürüm bilə. Bir də Palmali Şirkətlər qrupun rəhbəri Mübariz Mənsumova dəstəyi üçün Özdəyin təşəkkürüm bildirəm. Bə
Bəli, idmançılara dəstək olan hər kəsə biz də təşəkkür edirik və sənə uğurlar arzulayırıq. İnşallah bayrağımızı daha böyük arenalarda qaldırarsan. İnşallah. Buyur.